Salam dəyərli izləyicilər, Əziz kanalımızın abunəçiləri, növbəti bir mənzilli hamımızı salamlayırıq. Bugün Yasamal rayonu Yeni Yasamal qəsəbəsi Əsəd Əhmədov küçəsi 77 nömrəli avtobusun son dayanacağına yaxın yeni tikili bir binada 2 otağa düzəlmə 60 kvadrat ümumi sahəyə malik qazı su işığı daim olan kupçalı bir mənzili sizlərə təqdim edəcək. Mənzildə nə görürsünüzsə hamısı da qalır. Təqdim edəcəyimiz mənzil 19 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Keçək mənzilin təqdimatına, təqdimatdan öncə kanalımıza abunə olun. Videomuzu bəyənməyi unutmayın. Bu sayda həm siz bizə dəstək olacaq, həm də satışda olan digər mənzillərdən dərhal xəbərdar olacaqsınız. Bu mənzilin girişdən, blokdan mənzilə daxil olan hissəsidir. Burada dəhliz koridor hissəsi yerləşir. Çox gözəl bir proyekti var. Proyekt elə düzəlib ki, mənzil 2 otağa rahatlıqla düzəlmişdir. Dəhliz koridor hissəsini görürsünüz. Döşəmə parketdir, təmiri ortadır, yaxşıdır. Əlavə heç bir təmir ehtiyacı yoxdur. Burada mənzilin qonaq otağı, burada yataq otağı, sanitar qovşağı. Bura ümumilikdə bir mətbəx olub. Mətbəx ortadan bölünərək və eyvan qatları o hissədə mətbəx. Qonaq otağından giririk mətbəx hissəyə. Burada isə mənzilin yataq otağı yerləşir. Qonaq otağını ilk öncə təqdim edirik. Geniş, ölçüyə malik bir qonaq otağımız var. Çox genişdir, qarşısı açıqdır, birbaşa 308 nömrəli məktəbə və meydançasına baxır, yəni qarşısında bina tikilməyəcək. Cənub hissədir, orta evdir, uqlavaya da düşməyir, yəni birbaşa gün görən mənzildir. Qaz su işıq daim edir, istilik fərdi olaraq kombidir, bateriyalar yəni hər otaqda yerləşdirilmiş şəkildədir. Yəni, çox gözəl bir mənzillə sizi qarşınıza. Burada isə mənzilin mətbəx hissəsi yerləşir. Az öncə qeyd elədiyim kimi uzun bir mətbəx hissəsi olub, arası kəsilərək orada yataq otağı yaradılıb və bir hissədə eyvana qatılaraq burada gözəl bir mətbəx hissə düzəldilər və mətbəxin pəncərəsi ilə yerindədir. Belə bir mətbəx hissə var. Soyucu üçün, paltar yuyan üçün ayrılmış yer və əlavə olaraq burada oturub qidalanmaq üçün masa da qoyulub. Yəni əlavə istəsəz gələcəkdə mətbəxi bura qədər də uzada bilərsiniz masanı bu hissəyə yerləşdirməklə. Belə bir kiçik xudmani eyvanımız da var. Baxın. Yəni eyvan az öncə dediyim kimi qatılaraq mətbəx böyüdülür. Yəni yenə də paltar asmağa falan yəni yeri var. Burada belə bir kombi hissəsi yerləşir. Kombi burada yerləşir. İşlək şəkildədir. Yəni bütün xətlər hamısı işlək şəkildədir. Keçək yataq otağında və sanitar qovşağını sizlərə təqdim edək və mənzil haqqında ümumi məlumatı və qiymət də sizlərə deyəcəm. Qiymət çox münasib qiymətdir. Qeyd edəcəyim qiymət başlanğıc qiymətdir. Burada sanitar qovşağı yerləşir. Hamam tualet hissəsi ikisi birlikdədir, genişdir. Bütün aksesuarlar yerindədir. Alıb yaşamağa və kirayə vermək üçün əladır. 450-500 manata rahatlıqla kirayə verə biləcəyiniz bir mənzildir. Burada isə mənzilin yataq otağı yerləşir. Kifayət qədər geniş ölçüyə malik qardrob hissə var, yataq dəstəsi var, kombi batareyası burada da çılçıraq quraşdırılıb və ikinci işıqla açıqca fortiçka mövcuddur. Keçək dəhlizə və qonaq otağına mən mənzil haqqında ümumi məlumatı və qiyməti sizlərə qeyd edəcəm. Mənzil Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Əsəd Əhmədov küçəsi, 77 nömrəli avtobusun son dayanacağı yaxın, 308 nömrəli məktəbin yanında, 19 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir, 60 kvadrat ümumi sahəyə malikdir, qanuni bir otaqdan 2 otağa cəlib, sənədlər tam qaydasındadır, dövlət ipotekasına tam yararlı bir mənzildir. Mənzilin qiyməti başlanğıc olaraq 120 min manatdır və real alıcıya endirim olunacaq. Açar bizədir, gün ərzində mənzilə əyani şəkildə baxa bilərsiniz. Ətraflı və doğru məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz. Mənzil haqqında bu qədər. Növbət çəkişdə və mənzildə görüşənə dək Allah alana və satana xeyir versin.